Karşıdan gələn BMW-ni buraxırsan, sonra bu dayanan avtomobildən biraz aralı keçirsən, azıcık gazı verirsən, piyadaçının tendensiyasını istəyirsən, kaçan oxşama, gazı ver, bunda da enerji yoxdur, kaçış energiyası olur piyadaçılarda yola karşı. İndi dönmüşlərin sarayında, çünkü variantlar varsa olar, biz de sağa gidiyoruz. Azıcık gazı veririk, məcburuq. Azı ver, çünkü gitmiyor maşın. Azı rolü sağa fırladırıq, biraz da sağa fırladırıq. So, düzeldirik rolü, düzeldirik. Məni narahat edən bu piyadaçı oğlandı. Ayağımız qoyruq tolumuza yorğundu. Azı ver, fikir idi. Yolu keçə bilər, çörək almağa. Ayı qoydum tolumuza. Agil biz deməli sürərkən hər yolda keçən piyadaçını nəzərə alırıq. Bəli. Azı gazı verin. Biz olan hər birinin həyatını qoruyuruq. Əslində onlar qaçmamalıdırlar da yola və onlar qaydaları pozaraq təkərin altına düşsələr, əslində onlar özləri günahkar olacaqlar. Amma mənəvi cəhətdən axı biz günahkar olacaq. Hə? Onunla razıyam, amma biz sadəcə ünvanı çox geç çatacaq. Yenə narahat olmayın, narahat olmayın. Ayağınızı qoyun torumuza, ayağınızı qoyun torumuza. Bunu da qoruyun, ünvanı çatar, narahat olmayın. Yazı verin. İş arasında da ki, biz olan hər birini qoruya, bəlkə də mənzil başına bir 5-10 dəqiqə geç çatdıq. Amma iş arasında da siz nəzərə almırsınız ki, biz onları qorumasaq, biz heç mənzil başına gedib çatmaya bilərik. Yəni, onlara bir şey olsa... Razıyam, amma onlar da öz mənzilini hissetməlidirlər. Ayağın tormuzu, zəmqamızı qoyun. Biz öz qaz verin, düz işsiz. Onlar gerek qanunları pozmasınlar, onlar özlərini qorusunlar. İndi reallıq belədir ki, bir 50% özünü qoruyur, 50% özünü qəti qorumur. İndi neyini yək, qorumayanları basaq. Yox, təbii ki. Hə, ona göre qoruyuruz da. Ona göre de qoruyuruq onları, daha neyini yək, gözləyəcək ki, onlar, ha bax, tam ağıllanacaqlar, ondan sonra qoruma, bax, ayağımızı qoruq torumuza, piyadaçı qadın qaçmaq istəyir. Bax, qaçıb təkərin altına düşə bilər, qaçır, nə var ki, avtobusa çatmaq istəyir. Azıq azı veririk. Ayaq qoyu torumuza, birdən sürər, telefon danışa sürər, dalından uşaq çıxa bilər. Fikir ver, qanun pozuntusu, nə olur dönmə ışıqların yanında. Həm qazı ver, gör neçə dənə qanunu pozdu, dönmə ışıqları nə olar yandırmışdı, o hərəkətə başladı. O geriyə sağ zolaqdan döndü, əslində o orta sol zolaqdan dönməlidir bizim dərə. Bir də, axı o qoşa xət var idi orta, qoşa deyəndə ki, tövb xət var idi, onu da pozdu. Dana qaldı ki, elə poza-poza getdi də. Ayaq qoydum torumuza, niyə? Deməli, eniş gedir, enişdə avtomobil atalət üzrə özü sürəti artırır, sürəti biraz azaldırır, sürəti azaldırır. Qarşıdakı avtomobil, soldakı avtomobil sol döndüyünə görə biz onu sağdan ötürük. Qanun deyir ki, ötmə əməliyyatı, baba, necə qorumayasın piyadanı? Qaz verin, hə. Qanun deyir ki, ötmə əməliyyatı yalnız soldan olmalıdır. Ancaq dönmə ışıqlarını yandıraraq sola dönən avtomobili qanun sağdan ötməyə icazə verir. Biz ötdük, o göy avtomobil ötdük. Qazan ölçək, çox belə agresiv. Qarşı zolağından bizi ötürürlər. Yoldan çıxırsan, ayaq qoy torumuza, sol gücdə nə var? Ağ maşın, ayaq torumuza, niyə? Sən ikisinin arasındasan bu dəqiqə, qara ilə solun arasındasan. Sıxsa sənə qaçmağa da yerin yoxdur. Azıq gazı ver ki, maşın enişə geçsin, sonra isə ayaq qoyacaqsan torumuza. Ayaq qoydun torumuza, enişə gedir. Enişə gedəndə avtomobil özü ətalət götürür. Hündür ciplərin alınan adam çıxa bilər. Rolü bir balaca sola, nə yanı? Yaşıl. Ayaq torumuzda, keçici, narahat olma, ayaq torumuzda, ayaq torumuzda, ayaq torumuzda, bəli, yaşıl yanır da, yaşıl yanıb sönürdü, bizdə tam kırmızı yanmamışdı, sarı da yanmamışdı. Belə, deməli, burada neyin isən? Əgər öz varfəndə ölsənsə, elə torumuzda saxlayırsan ki, rahat geçsin, biraz sola, biraz sola, traktor vurmayacaqsın. Burada kompromis gedir, həm qarşıdakıları vurmayasan, həm də yolun qırağında duranları vurmayasan, duran avtomobillər durmayasan.